Vələ hamının 100-cü ilini xeyirlərə vəsilə olmasını diləyirəm. Mən əslində Cümhuriyyət dövrü tədqiqatçısı deyiləm. Belə xüsusi marağım da olmadı. Yəni, Cümhuriyyət dövrünü tədqiq etməyə. Amma bu mövzuda çıxan kitabları müəyyən qədər təqib etməyə çalışıram. Bizdə tarixçilik daha çox siyasi dil və siyasi qurumlar üzərindən baxıldığı üçün zehniyyət tarixçiliyi demək olsun ki, öyrənilmir. Bugünkü mövzu biraz daha çox o zehniyyət tarixçiliyi üzərindədir. Əziz dostlarım, 28 may 1918-ci ildə Cənubi Qafqaziyada 3 xalq özünü taleyini cümhuriyyət olaraq təyin etməyə qərar verdi. Onlardan biri də bizdik. Amma bir sual məni hər zaman fikirləşdirmişdir ki, o zamana qədər tarixində, hətta siyasi dilində cümhuriyyət olmayan bir ölkə necə olur özünü cümhuriyyət elan edir? Həqiqətən də 1920-ci ilə qədər bizdə cümhuriyyət haqqında heç bir fikir yoxdur. Nədir cümhuriyyət? 18-ci ilə qədər nə mənaya gəlir, nə üçün vardır? Bu həqiqətən bizə lazım mıdır? Mövzunun əsas istiqaməti də budur. İlk dəfə bizdə cümhuriyyət haqqında yazmış 18-ci ilə qədər tək bir yazı vardır. O da Cəlil Məmməd Quluzadənin bir cümhuriyyət haqqında kiçik bir yazısıdır. Bunu Bilqəm Əhməd, əziz dostumuz, özünün saytında nəşr etmişdi bu məqaləni. Ki, məqalə ilə tanışdığım da mənim orada oldu. Amma müəllif məqalənin hansı qəzetdə və neçənci il tam olaraq hansı tarixdə yazıldığını qeyd etmədiyi üçün bəzi məsələləri dəqiqləşdirmək çətindir. Cəlil Məmməd Quluzadə cümhuriyyəti bir növ bugünkü bizim Wikipedia səviyyəsində bir kiçik bir məlumat verib cümhuriyyət haqqında. Əgər icazə versəniz, onları qısaca qeyd edib özümüzün əsas mövzumuza qayıdacağız. Birincisi, Cəlil Məmməd Quluzadə cümhuriyyətin mənasından bəhs edir. Ona görə bu kəlmə respublika mənasındadır. Və bu, burada, bu rejimdə idarə etmə xalqın öz əlindədir, ixtiyarındadır. Buna misal üçün də Firəngistanı, o zaman Fransa mənasında və İsveçrəni misal göstərir. Cəlil Məmməd Quluzadə daha sonra tarixi mənada cümhuriyyətin başqa qədimlərdə, başqa xalqlarda olduğunu da qeyd edir. Bu arada xoş gəldin, Mütəl. Və Yahudilərin, Germanların, Yunanların və s. xalqlarda da bu rejimin olduğunu qeyd edir. İdarə etmə olaraq da məmləkəti müəyyən bir qanun dairəsində, çərçivəsində, yəni konstitusiya idarə edir. Daha sonra bu idarə rejimi seçki əsasında təyin edilir. Cəlil Məmməd Quluzadəyə görə bu seçki, buyurun, 4 təmələ dayanır. Bunlardan birincisi ümumilikdir. Yəni, hamının öz səs haqqı vardır. Hətta deyir, kişilər və övrətləri də, yəni xanımları da, erməni də, müsəlman da, xan da, rəyyət də bu səs vermə haqqına sahibdir, ümumidir səs vermə. İkincisi, müsavirlikdir, müsavirlik, yəni bərabərçilik. Yəni, burada xanın da, rəyyətin də, bəyin də, hamının səsi eynidir. Digər bir prinsip isə doğruluqdur, düzgünlükdür. Və yazının da ən geniş hissəsi buraya ayrılmışdır. Və xüsusilə də bunu vurğulayır. Deyir, necə ki, kəndlilər toplaşırlar bir yerə, bir adam seçildi, vəkil seçirlər. Daha sonra o vəkillər gedirlər şəhərdə, orada bir məclis yaradırlar.
bunlara verilən səsi heç kəs bir-birindən xəbərsiz kimə səs verdiyini bilmir. Yəni, belə bir rejim quruluşu vardır. Seçkinin digər dördüncü təməli də gizlilikdir. Yəni, heç kəs bir-birinin səsinin nə olduğunu bilməz, anlamaz, görməz. Nəticə olaraq, bu yazının məqalənin sonunda Məmməd Quluzadə bu nəticəyə gəlir. Vətəndaşlar, bir tamaşa edin bu nemətlərə, bu gözəl nemətlərə. Bir tərəfdən də yada salınız padişahların və onların polislərinin cövrü və zülmünü. Əgər bizdə insanlıq hissi ölməyibsə və güman edirəm ki, ölməyib, o vaadə gərək uca səs ilə Cümhuriyyət qəhrəmanlarını alqışlayıb deyək, yaşasın Cümhuriyyət. Maraqlıdır ki, bu yazını Azərbaycanda Cümhuriyyət haqqında ilk yazını yazan Cəlil Məmməd Quluzadə 1918-20-ci illər Azərbaycan Cümhuriyyətini sevməmişdir və ona da alqışlamamışdır. Bu, artıq Məmməd Quluzadənin öz mövqeyidir, bizi maraqlandırmış. Bundan başqa Cümhuriyyət termi keçirilən digər bir fikir isə Məmməd Əmin Rəsulzadə aiddir. O da sadəcə bir fikir səsləndirmişdir, kiçik. Fevral inqilabından sonra 1917-ci ildə Rusiyada Rusiya xalqlarının muxtariyyət çərçivəsində cümhuriyyət olması gərəkdiyini dilə gətirmişdir. 18-ci ilə qədər bizim ədəbi düşüncəmizdə, fikri, siyasi mənada keçən cümhuriyyətlə bağlı bu iki fikrin xaricində anlayış yoxdur. O zaman belə bir sual ortaya çıxır. Bu cümhuriyyət termi hardan ortaya çıxdı, mənası nədir? Niyə 18-ci ildə belə bir rejim qurmağa ehtiyac hiss etdilər? Əslində, cümhuriyyət termini Osmanlıcadır. Latınca Respublika sözünün tam qarşılığıdır. Fransızcadan alınmışdır. Fransızcada Respublikanın qarşılığında Osmanlılar cümhuriyyət kəlməsini ortaya atmaq və ya da istehsal etmək ehtiyacı hiss etmişlərdir. Şəmsəddin Saminin Qamusu Türkü adlı lüğəti var. Burada üç mənada keçir cümhuriyyət. Birincisi xalq, İkincisi cəmiyyət, üçüncüsü də idarə etmə sistemi olaraq. Amma kəlmə ərəbcədə mövcuddur, cümhur olaraq mövcuddur. Ki, Osmanlıcadan da elə o ərəbcə orijinalından cümhuru əsas alaraq Respublikanın qarşılığında formalaşdırmışdır. Buna bir də Osmanlıcaya xas bir və ya da bizim dilimizə də xas bir şey vardır, şəkilçi vardır, iyyət şəkilçisi. Məsələn, bir çox kəlmənin sonuna gəlir. Ədəbiyyat, ictimaiyyət bu şəkildə. Ümumiyyət, yəni lıq-lik şəkilçisidir bu bizim dilimizdəki müasir mənada. Əlavə etmişdir. Beləcə, cümhuriyyət, yəni cümhuriyyət sözü ortaya çıxmışdır. Mənası da geniş mənada xalqa aid, xalqa bağlı, xalqa məxsus deməkdir. Termin ilk dəfə Osmanlı rəsmi mətnlərində, vəsiqalarında 1840-cı ildə keçir. Ondan sonraki dövrlərdə artıq çoxalaraq bu termindən bəhs edilməyə başlanır. Ondan əvvəlki dövrlərdə, 19-cu əsrlərdən əvvəlki dövrlərdə Osmanlı kitablarında sadəcə Venesiya üçün, Venedik Cümhuriyyəti termini keçmişdir. Amma cümhuriyyət terminə qol qanad verən əsas fikir adamları Namiq Kəmal və Əli Suavidir. Bunlar bununla əlaqədar çoxlu məqalələr yazmışlardır. Və xüsusilə də cümhuriyyətçilik denilən bir terminin də formalaşmasına səbəb olmuşlardır. Yəni, elə görünür ki, bizim 18-ci ildə cümhuriyyəti elan edən insanların fikri bazasındakı cümhuriyyət terminin təməlləri Osmanlı ədəbiyyatında, düşüncəsində atılmışdır və bunlar da əsasən oraya müraciət edərək bu termini ön plana çıxarmışlardır.
Cumhuriyyətlə bağlı ensiklopedik araşdırmalarda bir də ensiklopedistlərin, D'Alembert və Diderot'un ensiklopediya adlı əsəri vardır. Bu, Fransız Burjuva İnqilabı zamanı ortaya hazırlamış bir əsərdir. Burada qəribədir, cümhuriyyət anlayışı torpaqla bağlı olaraq ortaya atılmış bir anlayışdır. Həmin əsərdə iki cür cümhuriyyətdən bəhs edir. Bir, balaca ərazisi kiçik olan cümhuriyyət, bir də ərazisi böyük olan cümhuriyyət. Ensiklopedistlərə görə ərazisi balaca olan cümhuriyyət ən gözəl cümhuriyyət modelidir. Çünki burada insanlar arasında fərdi üstünlüklər və bu fərdi üstünlüklərin bir ictimai siyasi formada bir təsir gücünə çevrilməməsi üçün ən yaxşı model ərazi cəhətdən kiçik olan cümhuriyyətdir. Ərazi cəhətdən böyük olan cümhuriyyət, yəni bir imperiya ərazisinə sahib olan cümhuriyyət hər zaman problemlidir. Çünki burada güclər arasında fərdi planda ciddi inişlər və çıxışlar özünü göstərir. Yəni, günümüzün bir növü Avropadakı kiçik dövlət modeli, cümhuriyyət modeli ilə bir də, buyurun, bir də Amerikan dövlət modelini qarşılaşdırdığınız zaman, yəni, bu ensiklopedistlərin düşüncəsi arasında müəyyən qədər haqlılıq payı olduğunu düşünə biliriz. Bu işin cümhuriyyət tərəfi, bir də bunun, amma bir şey də qeyd edim, bu ensiklopediyanın ən maraqlı terminlərindən biri cümhuriyyət nəyə lazımdır deyə fikirləşdiyi zaman ortaq yaxşılıq deyilən bir termin ortaya gətirir. Bu ortaq yaxşılıq termini çox qədimdir. Və daha biraz sonra bunun üzərində dayanacağız. Bu məsələnin cümhuriyyət tərəfi, bir də bunun ağıl tərəfi var. Onu da qısaca ağılın nə demək olduğunu qeyd edək. Ərəbcə əl-aql mən etmək, əngəlləmək, saxlamaq, bağlamaq mənasına gəlir. Quranda 46 yerdə feil olaraq keçib. Hətta Yunus surəsinin 100-cü ayəsində o ağlını istəməyən, işlətməyənlərə ağır bir əzab verir deyə bir ayədə mövcuddur. Hədis mənasında isə ağıl dəvə ilə bağlı bir kəlmədir. Bəzən dəvənin belindəki yağ, hətta dəvəni bağlamaq. Ehtimal ki, o bağlamaq, bağlantı sözündən falan da əsas alarlar, vermişlərdir. Yunancada nous, Latıncada ration və intellectus, türkçədə də us bizim dilimizdə, ki 16-cı əsrdə şeirlərimizdə də keçir bu termin, us kəlməsi, uslanmaq sözü də oradan gəlir. Yəni, ümumi olaraq baxdığımız zaman bu terminin mənasına cümhuriyyət ağlı xalqa aid olan bir ağıl, xalq ağlı. Xalqa məxsus ağıl deməkdir. Amma burada bir maraqlı bir şey var, fikir var, nüans var. O da klassik bizim dilimizdə xalq sözü işlədilməz, xalq deyilir. Xalq eyni zamanda kəlmənin hardan formalaşdığını da ifadə edir. Yəni, yaradılmış mənasında. Xalq, onu yaradan da xaliqdir. Buradan baxdığınız zaman, yəni, ağıl normativi heç bir zaman yaradılmışa məxsus deyildir. Yaradılmışa verilmiş bir nemət olaraq görülmüşdür. Klassik bizim təvəkkül sistemimizdə. Ona görə də idarə edən dövlətlər hər zaman özlərini ali bir güc olaraq görürlər. Bunu dövlətlərin adından da bilə görməniz mümkündür. Misal üçün, dövləti ali Səlcuqiyan, Səlcuqların ucaldılmış dövləti, dövləti aliyyə Osman, dövləti aliyyə Qəzəlbaşan, yəni Qızılbaşlar dövləti. Yəni, şeydə də bu belədir, Çar Rusiyasında da çarlıq rejimi, çünki çar sözü Sezar sözündən gəlir.
Sezar ilk Roma'da Tanrı elan edilmiş imperatordur. Ölümünden sonra Tanrı elan edilmiştir. Yani çar olmak aynı zamanda bir Tanrı olmak demektir. Burada bir mesele ortaya çıkıyor. O zaman bu Osmanlıların da aldığı bu cumhuriyet veyahut da cumhuriyet olarak mealandırdığı bu respublika termini, anlayışı ne zaman ortaya çıktı, niye ortaya çıktı, məqsədi neydi? Burada iş gedir 16. əsrə dayanır. 16. 17. əsrlər Avropa düşüncəsində ilk dəfə dövlət anlayışının geniş formada düşüncə sistemi içərisində ələ alındığı dövrdür. Bir məsələyi burada qarışdırmamaq lazımdır. Biz uçdan tutma ta qədim dövrdən günümüzə qədər bütün dövlətlərə dövlət adını yapışdırırıq. Amma bu doğru deyildir. Bizim bugün başa düşdüyümüz mənada dövlət anlayışı 16-cı əsrdə ortaya çıxmış anlayışdır. Amma bunun qarşılığı bizdə olmadığına görə, yəni statusun qarşılığı bizdə olmadığına görə biz bunu hər zaman dövlət olaraq vermişik. Buna görə də 16-cı əsrin bir formalaşmış dövlət sistemi ilə ondan əvvəlki dövlətləri eyni kateqoriya içərisində görməmək lazımdır. Bu problem 30 illik müharibə zamanı ortaya çıxdı Avropada. 1648-ci ildə Avropada məşhur bir sülh müqaviləsi imzalanır. Bu Vestfaliya sülhüdür bu. Bu sülh 30 illik müharibəyə son qoyur. Uzan bu sülhün şərtləri çox qəribədir və çox maraqlıdır. Misal üçün, burada ilk dəfə bugünə qədər də dövlətlər sistemində yaşayan bir anlayış yer alır. Nədir o? Dövlətlər arasında mənfəətlər əsasdır. Bugün də bu düşüncə hüquq sisteminin təməl düşüncəsidir. İkincisi də dövlətlər arasında güc münasibətlərinin yerini rəqabət münasibətləri alır. Məhz bu Vestfaliya sülhünün ortaya gətirdiyi bu anlayış artıq yeni bir düşüncə sisteminin siyasi düşüncədə, platformada hakim olması mənasına gəlir. Bundan sonraki mərhələdə Avropa dövlətləri özlərini bu anlayışa görə formalaşdıracaqlar. Bu anlayış nədir? Bu anlayışın adı dövlət ağlıdır. Günümüzdəki seriyalların da təsiri ilə buna dərin dövlət deyirlər. Dövlət ağlı 16-cı, 17-ci əsr Avropa literaturunun təməl ideyalarından biri təşkil edir. Bunun ən önəmli araşdırmacılarından biri hələ əsərini bu Vestfaliya sülhü ilə bağ danışıqları prosesinin getdiyi vaxtda qələmə alıb ortaya çıxaran Alman Chemnitz'dir. Bu adamın Alman prensliklərinin mənfəətləri adlı bir əsəri nəşr edir. 1647-ci ildə olması lazım. İlk dəfə ratio status, yəni dövlət ağlı terminini bu əsərdə gündəmə gətirilmişdir. Təbii ki, kəlmə ondan əvvəl Tacitus'da keçir, qədim antik çağ tarixçilərindən. Amma bu terminin ortaya çıxması və yaratdığı təsir ən qısa zamanda kilsə və onun ətrafındakı inteligensiya tərəfindən sərt reaksiya görür bu termin. Hətta dövrün məşhur papası vardır, 5-ci Piy. Onun bir bununla bağlı bir açıqlaması vardır. Deyir, ration status, ratio diaboli. Yəni, dövlət ağlı şeytan ağlıdır. Daha da maraqlısı, 1667-ci ildə Raymond de Saint-Martin bir kitab yazır. Kitabının adı xeyli maraqlıdır.
ateistlərin, azad yaşayanların, riyaziyyatçıların və qədər ilə alın yazısını haqlılaşdıran bütün digərlərinin, paqanların, yahudilərin, müsəlmanların, ümumən sapqın təriqətlərin, makiyevelistlərin və siyasətçilərin bütün səhvlərinə qarşı həqiqi din əsəri kitabın adıdır bu. Bu əsərdə geniş şəkildə dövlət ağlını tənqid edir və xüsusən də şeytan olaraq gördüyü siyasətçiyi yerdən yerə vurur. Siyasətçi termini çox uğursuz bir termin olaraq ortaya çıxmışdır. Politik, politikaçı kəlməsi. Və uzun illər mübahisə mövzusu olmuşdur. Çünki politikaçını yolundan çıxmış təriqətin mənsubu olaraq görürlərdi. Yaxşı, bu dövlət ağlını ortaya atan bu insanlar nəyi nəzərdə tutub bu anlayışı ortaya atdılar? Təməl məsələ hakimiyyətin təməlinin mühakimə edilməsidir. Yəni, artıq məsələ hökumdar məsələsi deyil də və yaxud da Makiyevelistlərin nəzərə aldığı şəkildə hökumdarın hüquqiliyi məsələsi deyil də hökumdarın birbaşa varlığının təməli olan hakimiyyətin hüquqiliyi məsələsidir. Nə deməkdir bu? Yəni, bu insanlar bir fikir soruşurlar, bu dövlət ağlını ortaya atan insanlar. Palazzo, Botterello, Çemnitis bu insanlar və böyük bir qrupdular. Madəm deyir, yeni dünyada, yeni dünya dedikləri artıq Rənesansla birlikdə formalaşmış, reformçuluqla birlikdə, islahatçılıqla birlikdə artıq Avropada öz dəyərini tapmış, Avropa inteligensiyasının, xüsusilə universitet sisteminin, elmi təhsil sisteminin təməlini təşkil edən təbiət mərkəzli rasionalitə üzərinə qurulmuş bir dünyayı nəzərdə tuturlar. Madəm deyirlər, belə bir dünyanın içində yaşayırıq, niyə görə hakimiyyətin haqlarının ağlı olub-olmamasının mübahisə ünsuru halına gəlməsin? Yəni, bir növü iqtidarı, təməllərini ağlın platformasına açmağa çalışırlar. (gülüyor) 1699-cu ildə Paul Hay Chastelet bir fransız siyasəti adlı bir əsər yazır. Siyasət terminini ilk dəfə bir dövlət kimliyi içərisində vurgulayan əsərlərdən biridir. Və ilk politika nədir? Politikaçı kimdir? Bunun üzərinə yazılmış ən önəmli əsərlərdən biridir. Burada ilk dəfə politikayı bir idarə etmə sənəti olaraq vurgulayır. Ki, bu zamana qədər politika bir şeytani bir hadisə idi. Və ya da bir yolundan çıxmışların uydurduğu bir anlayış idi. Bunu aldı, daha müsbət bir mənaya gətirməyə çalışdı. Və bu əsərin ən önəmli nöqtəsi ondan ibarətdir ki, burada siyasət fəlsəfəsini bir növü hakimiyyətin idarə et və ya da idarə etmənin təməl qanunu anlayışı olaraq vurgulamasıdır. Bu yoldan gedənlər o qədər çoxaldı ki, qısa müddət ərzində kilsə də buradan geri addım atmağa başladı. Bu kilsə dialektikasının bir xüsusi bir xüsusiyyəti var. Bir şey ortaya çıxdığı zaman hər zaman ona müxalif olurlar, əleyhinə qərar verirlər. Aradan 100 il sonra, keçəndən sonra artıq o görürlər ki, o anlayış, o düşüncə geniş bir qrup tərəfindən, kütlə tərəfindən mənimsənir. O zaman məcburən kilsə yavaş-yavaş bunu da özünküləşdirməyə məcbur qalır. İlk dəfə də məhz bu ki, məşhur bu uzun əsərində müəllifi olan Saint Martin'in gürültülü kitabından sonra kilisə içərisindən bir adam, Maqus keşişidir bu özü də, Jacques Busset müqəddəs kitablardan çıxan politika deyə bir əsər yazır. Artıq burada uzun-uzun anlatır.
İsa'ya göre siyaset nedir, bulandır. Aslında bu Hristiyanlık buna səhv başa düşüb. Bu aslında bizde var imiş. Bu bizdeki şey kimidir, bir keşf olan kimi bu aslında Kur'an'da var imiş deme məntiqinin o tarafındaki Hristiyanlıktaki bir versiyasıdır. Bütün bu fikirlerin ortaya çıkmasının səbəbi aslında o dövrdə insanlar və geniş bir platformda düşünən insanların çoxu insanı bir insanı növ olarak, bir varlıq növü olarak qəbul etməsinə səbəb olan o böyük biyolojik anlayışın, metafizik anlayışın yerini almasından irəli gəlirdi. Artıq insana dair dəyərlər Avropa təfəkküründə, düşüncəsində biyolojiləşirdi, təbiətləşirdi. Və özünün əvvəlki qaydada, orta əsrlərdə, qədim dövrlərdəki mifolojik ünsurlarından bağlarını qoparırdı. Belə bir dünyada da təbiidir ki, bu insanların bu yeni insan kimliyinə uyğun yeni fikirlər formalaşdırması və bunu da ən ali dərəcədə iqtidar sisteminə qədər aparması təbii görünürdü. Məhz bu dövrdə Palazzo adlı bir İtalyan idarə və həqiqi dövlət ağlı üstünə bir əsər qələm alır. Çox mühüm bir əsərdir bu, çünki ilk dəfə o adam ağlı o vaxta qədər ki, az əvvəldə o ərəbcədən Yunancadakı terminlərin xaricində yeni bir formada ağıl anlayışını təhlil edir. İki cür ağlı tərifini verir bu. Birincisi, rasyon, ağıl, bir şeyin özünün tamamı, onun bütün parçalarının bütünlüyünü saxlayan şey və bir şeyi təşkil edən fərqli parçalar arasında məcburi əlaqələrdir. Yəni, bir növ ağıl ətrafımızda mövcud olan hər şeyə dair münasibətlər sistemini saxlayan bir düşüncə şeydir, tərzidir. Daha doğrusu, elə o düşüncə tərzinin birbaşa özüdür. İkincisi, ağıl şeylərin və ya əşyaların həqiqətini tanımağa izin verən ruh gücü, yəni şeyi meydana gətirən fərqli parçaların bütünlüyü və əlaqəsidir. Bu, biraz da ağlın da psixik tərəflərini, psixolojik normativlərini də dilə gətirən, yəni çünki ağıl görünməyən bir şeydir. Ona da qapı açan bir anlayışdır. Məhz bu dövlət ağlı denilən anlayış da bu görünən və görünməyən bir xəttin üstündə yer alacaqdır. Amma maraqlı ondan ibarətdir ki, Palazzo ağlı bir bilik vasitəsi olaraq görür. Yəni, ağlı bilmənin yolu da bir biliklə mümkündür. Çünki əşyalar, şeylər və ya da varlıqlar arasındakı münasibəti təyin edən normativ əslində bilik müstəvisində mümkündür. Və ağlın da nöqtələndiyi əsas mərkəz məhz o bilikdir. Ağıl öz informasiyalarını bilikdən əldə edir. Bu ciddi bir məsələdir. Niyə görə ciddi bir məsələdir? Çünki artıq insanlıq keçmişlə bağlarını beyin olaraq qopartmışdır. Artıq klassik mənada və ya da orta çağda, orta əsrlərdə ki, bizdə 19-cu, 20-ci əsrin əvvəllərinə qədər gedən proses ağlın bir külli varlığın cüz'i bir şəkli olaraq, bizdəki forması olaraq deyil də və yaxud da daha klassik mənada desək, bir ağıl normativinin bizdə qədim Yunanlardakı kimi oyun olaraq təzahür etməsi deyil də ağlın birbaşa bizdə olduğu
insana aid olduğu və insanın da bunu əldə etdiyi biliklər üzərindən hərəkət etdirə bilmə qabiliyyətinə sahib olduğu anlayışını ortaya qoyur. Bu mənada Palazzo dövlət ağlı nədir deyə ağıl müstəvisində soruşduğu zaman, yəni dərin dövlət nədir dediyi zaman, bunun dörd təməlinin olduğunu dilə gətirir. Birincisi təməl, dövlət, yəni etat, bir sahədir, dominium deyirlər. Yəni bir növ, bir hər dövlətin bir ərazisi vardır. Bu klassik markizmdə də belədir. Dövləti bir ərazi vahidi içərisində ifadə edər. Oradan gəlir yəni bütün bunlar. Bu gündə bizim bütün ölkələrin aşağı-yuxarı konstitusiyalarında dövlət hər zaman müəyyən bir ərazi vahidi üzərində ifadə edilir. İkincisi, dövlət mühakimə sahəsidir. Yəni, mühakimə sahəsi nə deməkdir? Hər dövlətin qanunları var, qaydaları var, təhammülləri var, rəyyət etməsi gərəkən davranışları vardır. Buna deyirlər konstitusiya. Yəni dövlətin özünün bir növü beyninin şəkli, görüntüsü konstitusiyasıdır. Yəni biz bir dövlətlə onun qaydaları və qanunları çərçivəsində əlaqədə oluruq. Üçüncüsü, dövlət bir həyat tərzidir deyir. Həyat şərtidir deyir. Artıq dövlətin xaricində bir həyat normativi yoxdur. Hər kəs bir dövlətin vətəndaşıdır və hər kəs o dövlətin həyatını özünün bir həyat tərzinin şərti vacib ünsuru olaraq görmək məcburiyyətindədir. Bunu həm fərdi planda, həm ümumi planda bir növ məsləkdir. Yəni, mənim şəxsi bir həyatım olduğu kimi, mənim həyatımı tamamlayan bir dövlət həyatı da vardır. Bizlər bir-birimizin içərisində əl və qol kimiyik bu mənada. Palazzo'nun dövlət ağlılığı haqqında gətirdiyi dördüncü nəzəriyyə açıqlaması dövlət bir şeyin necəliyidir. Yəni, hərəkət edən şeylərin qarşısında bir şeyin olduğu kimi saxlanılması. Buna deyirlər stabillik. Yəni, hər şey davamlı axış içindədir, amma dövlət sabitdir. Burada sabitlik anlayışını dövlətin içindəki qanunlar olaraq görməyin. Dövlətin ümumi anlayış olaraq sabitliyində olaraq görməyin. Yəni, Fransada 5 dənə cümhuriyyət dəyişmişdir, amma Fransa dövlət ağlı dəyişməmişdir bu mənada. Bunu açıqlayarkən Palazzo ilk dəfə bu açıqlamasının içərisində cümhuriyyəti ifadə edən bir anlayışı dilə gətirir. O, bütün bu dörd formalı dövlət ağlı denilən anlayışın yaşamasının yeganə mümkün olduğu rejimin, sistemin cümhuriyyət, respublika olduğunu açıqlayır. Respublika demək, ilk dəfə klassik Yunandakı respublikalardan fərqli olaraq yeni formada bu anlayışın gündəmə gəlməsi məhz bununla mümkündür və bunu da cümhuriyyət dediyi, respublika dediyi zaman, yəni biz cümhuriyyət demişik, respublika dediyi zaman bir sahə torpaq olaraq görür. Bu sahədə qanunlar, qaydalar, təhəmmüllər, mühakimələr sahəsidir. Cümhuriyyət bir hal deyil, halların cəmidir. Yəni bir tək vəziyyət forması deyil, müxtəlif vəziyyət formaları o cümhuriyyətin içərisində formaca birləşmiş şəkildədir və bir-birlə əlaqəlidir. Və şəxslərin, bu çox mühümdür, payələrinin istiqrarıdır. Nə deməkdir bu? İnsanlar aldığı kimliyin, dərəcənin davamlılığı əsasdır. Yəni, sən
əgər bir kimliyə mənsubsan, bir kimliyin varsa, bunu hər hansı bir iqtidar dəyişdirə bilməz. Yəni, sənin alimliyini, hakimiyyətə gəlmiş bir hökumət sənin alimliyini əlindən ala bilməz. Bu, dövlətin sənə verdiyi bir payədir və dövlət vətəndaş qarşısında bu payənin, yəni kimliyin, dərəcənin, şərəfin davamlılığını qorumağı özü üçün vəzifə hesab etmişdir. Etat station dediyi bu dövlət ağlı, palazonun, hər dörd mənada da cümhuriyyət rejiminin qurulması ilə mümkün olaraq görünür və cümhuriyyət sisteminin işləməsi ilə mümkündür. Və bunun özünün ifadəsinə görə, cümhuriyyət bütünlüyü, davamlılığını, sağlamlığını və sülhünü qorumaq üçün bizə lazım olan vasitələri təmin edən bir qanun və ya bir sənəd dövlət ağlıdır. Yəni, nəticədə cümhuriyyəti də gətirir, dövlət ağlının bir pratik sahəsi olaraq ortaya çıxır. Ciddi mənada bu məsələyi gündəmə daşıyan, az əvvəl də adını qeyd etdiyimiz bu Alman Çemitis olmuşdur. Bu adam bir cümhuriyyət içərisində həm dövlət ağlının bütünlüyünün necə işləyiş qaydaları, dövlətin səhhəti, yəni sağlığı və inkişaf qaydaları üzərinə ciddi mənada ilk nəzəriyyə yazan insanlardan biridir. Bir növü bu adamın düşüncəsində məsələnin az əvvəl qeyd etdiyimiz şəkildə Palazzo'nun məsələyi o ruhi anlayışa bağlaması şəklində daha pratik bir səhnə yaradır və burada da siyasəti bir nevi hissiyatla yaxınlaşdırır. Artıq politikaçı bir növü klassik mənada bir rahibə doğru çevrilməyə başlayır. Və hətta rahib gedir, onun yerini bir siyasətçi almağa başlayır. Yəni, gündəmin nəbzini tutan, danışdığı insanlarla ünsiyyət qura bilən və hətta mənzərəyə görə nə danışacağını bilən bir dövlət adamı kimliyini ortaya çıxarır. Bütün bunların vacibliyi nə üçün vacibdir deyə soruşduğu zaman buna da Chastelet cavab vermişdir, ədalətin orta nisbiliyi üçün. Yəni, mütləq mənada bütün bu qayda qanunları, bir dövlət ağlı niyə görə bunları qoyur? Ortaq ədalət anlayışının təmin etmək üçün. Çünki ortaq ədalət anlayışını bir dövlət, bir güc təmin edə bilmirsə, o güc dövlət olmaq vəsfini, kimliyini, hüququnu itirir. Bizim bugünkü təməl problemimiz. Bu nə deməkdir? Bildiyiniz kimi klassik Avropa düşüncə anlayışında, xüsusilə də orta əsrlər xristiyan dövlət anlayışı Tomasso'nun tanrı dövləti anlayışı üzərinə qurulmuşdur. Tomasso ümumi mənədə qeyd edərsək, xristiyanlıq kasıbları sevən bir dindir. O qədər kasıbları sevər ki, heç kəsində varlı olmasını istəməz. Elə kasıb qalmasını istəyər. Bu, İslamiyyətə qarşı xristiyan ritorikasının ən çox qarşı çıxdığı şeylərdən biri də İslamiyyəti zəngin dini olaraq görməsidir. Və ticarəti sevmir xristiyanlıq. Uzun müddətdə ticarətin qarşısında yer almışdır. Hətta ticarət haqqında klassik xristiyan mətnlərində bir ifadə vardır. Əsla deyir, varlılar cənnətə girə bilməyəcəklərdir və hətta cənnəti görə bilməyəcəklərdir. Ona görə də xristiyan
teologiyası insanın saf halında yaşamasını istəyir. Yəni hər hansı, deyəlim ki, sən sabah üçün çörək saxlamayacaqsan. Bugün çörəyin varsa onu yiyib qutaracaqsan və ya paylaşacaqsan. Belə bir məntiqə sahibdir. Niyə? Çünki insanın bu saflığını qoruması onun gələcəkdəki cənnətdəki səlamətinin təminatçısıdır. Elə görür. Və hətta hər hansı bir şəkildə öz həyatını zənginləşdirirsə, bu zənginlik ona günah olaraq günah qazandıracaqdır. Diqqət edin, şeydə klassik İslam şeyində Həzrəti Məhəmmədlə əlaqədar bütün ifadələrin altında bu şey anlayış vardır, ticarət anlayışı vardır. Yəni niyə görə? Çünki ticarətin gətirdiyi bir səfahat düşüncəsi, zənginlik düşüncəsi insanı kirləndirdiyi, insanın fəaliyyətlərini müxtəlifləşdirdiyi şəklində ana düşüncəyi əsas alaraq xristianlıq və ya da xristian teologiyası İslamı qəbul etməmişdir. Bu mənada indi burada bir şey çıxır qarşıya. Yaxşı, bu insanlar hamı, buradakı deyəlim ki, 20-30 nəfərli insanlar fərddir xristian düşüncəsində və bütün bunların vəzifəsi özünün günlük təminatını təmin etmək, ehtiyaclarını təmin etmək. O halda bu insanların hamısının münasibəti fərdi münasibətdir və öz-özünü düşünməsi lazım. Belə olan halda təbiidir ki, insanlar birinci özünün ehtiyacını qarşılamaq üçün başqasının ehtiyacına zərər verə bilər. Tomasso buna görə də deyir ki, belə bir cəmiyyətdə hər zaman bir ortaq yaxşılığa ehtiyac vardır. Bu, ensiklopedistlərin az əvvəl ifadə etdiyi ortaq yaxşılıq dediyi şey, anlayış əslində Tomasso'nun ortaya attığı anlayışdır. Amma ensiklopedistlər o anlayışı tərsinə çevirirlər, rasionallaşdırırlar. Bu ortaq yaxşılıq necə təmin ediləcəkdir? Deyəlim, bir atadır, bunun evladları var, 5 dənə evladı. İki evlad arasında hər zaman mübahisə, dalaş filan ola bilir. Ata nə edir? Ata o iki evladın arasına ixtilafına müdaxilə edir və onlar arasında bir növü balansı saxlayır. Atanın buradakı rolu ortaq yaxşılığın ailə içərisində təminatıdır. Ata tərəfindən verilmiş qərar şübhəsizdir ki, evladları çox da sevindirməsə də narazı da salmış. O zaman Tomasso deyir ki, atanın bu vəzifəsi dövlətin vəzifəsidir. Dövlət də ata kimi cəmiyyət içində rol oynayır. Yəni, dövlətin rolu ortaq yaxşını təmin etmək, onu qorumaq, o nizamı saxlamaqdır. Bu mənada, yəni bütün insanlığın o bürü dünyaya salamat getməsinin dövlətin vəzifəsidir. Yaxşı, dövlətə bu vəzifəyə kim vermişdir? Onu da Tanrı hökümdara vermişdir. Yəni, hökümdardakı bu ağıl, övladlar arasındakı o sabitliyi qoruma ağlı düşüncəsi birbaşa hökümdara Tanrının buyruğu üzərindən verilmişdir. Bu dövlət sistemində də belədir. Klassik Roma və ya da Mesopotamiya dövlət sistemində də belədir. Ona görə də kut anlayışı vardır klassik düşüncə sistemində. Bunun ən yaxşı nümunəsi şeylərdir. Orta əsrlərdə hökümdarların həyatı haqqında yazılmış mənaqibnamə formasında əsərlərdir. Misal üçün, Səlcuqlu dövlətinin, bunlar çadır quran bir sadə bir ailədən çıxıblar, Səlcuqlu dövlətinin nümayəndəsi. Və yaxud da Osmanlılar, və yaxud da Şah İsmail bir sofunun oğludur. Sufidir yəni, adama soruşarlar, sən kim oldun da sənə hardan dövlət haqqı verildi. Ona görə burada hər zaman bir klassik bir nağıl vardır orsizədə. Deyir, mən yatmışdım yuxumda, mənim sinəmdən bir ağac çıxdı,
ağacın başı göylərə dəydi və beləcə bunu da getdi şamana danışdı və hətta bir övliyəyə danışdı. O övliyə də bunu təsdiq etdi. Dedi ki, bəli, sənin nəslindən gələnlər bu cihana sahib olacaqlardır. Buna gülüb keçə bilmərik. Ciddi bir məsələdir. Klassik inanc sistemlərində bunun anlayışın təməli normativləri vardır. Ona görə bu dövlət anlayışları hər zaman dəyişməzdir. Yəni, türk, fars, ərəb fərq etmir. Bu anlayış hamısında vardır aşağı yuxarı. Ona görə də dövlət və ya da iqtidarın başında olan insan hər zaman üçün öz ağlını, çünki bu kut deyilən şey saadət, bunun sözü, xoşbəxtlik, Allahdan alınmış bir nevi iqtidar iddiasıdır. Bunu bəzi nağıllarda görə bilirsiniz. Dövlət quşu denilən bir termin vardır. Hökümdar seçmək istediği zaman bir quş qaldırırlar havaya. Bu da gedir birisinin başına qonduğu zaman. Niyə? Vasitəçi olan artıq quşdur, insan seçmir. Quş nədir? Quş da bir Allahın iradəsi ilə onu etmişdir. Məsələ burada insanla insan arasındakı və yaxud da insanla insan ağlı arasındakı təyinatın ilahi bir güc tərəfindən təyin edilməsidir. Bu anlayış, bu dövlət anlayışını ilk dəfə burada yəni məhv edildiyini görürük. Cümhuriyyət anlayışı məhz belə bir dövlət anlayışının yox edilməsidir. Çünki dövlət ağlı denilən bir anlayışı ortaya attıqları zaman bu insanlar istər istəməz hökümdardan və hətta bir şey soruşurlar. Sənin hakimiyyətin təməlləri nəyə dayanır? Əgər mənim düşüncə platformumda Tanrı ağlı anlayışı yer almırsa, ki, rasional və təbiət üzərinə qurulmuş bir elmi sistem var artıq ortada, o zaman hökümdar özünün hakimiyyətinin həqiqi mənada hüquqiliyini təsdiq etmək məcburiyyətindədir. Bunu təsdiq edə bilmədiyi zaman, qeyd edə bilməz, nə oldu? Fransa burjua inqilabları, arxasından digər krallıq rejimləri yavaş-yavaş ya ortadan qaldırıldı, ya da dövlət sisteminin beyni olmaqdan kənarlaşdırıldı. Bir növü hörmət ediləcək bir qurum olaraq fəaliyyət göstərdi və yaxud da özləri xanədan münasibətlərini qoruduğu halda birbaşa dövlət ağlının bir parçasına çevrildilər. Bugünkü İngiltərədə krallıq rejimi kimi. Tomasson'un bu məlum Avropa düşüncəsindəki bu dövlət nəzəriyyəsinin artıq burada sona çatdığını və bunun yerini də dövlət ağlı nəzəriyyəsi ilə cümhuriyyət, yəni respublika anlayışının aldığını görürük. Amma Palazzo deyir ki, buna iki şəkildə etiraz etməniz mümkündür. Birincisi, əgər dövlət ağlı özü isə və dövlətsə, bu dövlət insanlara nə fayda verə bilir? İkinci etiraz isə, bir təhlükə anında dövrəyə girən dövlət ağlımıdır. Yəni, hər hansı bir dövlət bizə müharibə elan edəcək, onda bizi qoruyan şey nədir? Birinci etiraza mütəfəkkirin cavabı belədir. Cümhuriyyət deyir, bir saat belə sükunət içində qalma qabiliyyətinə sahib deyildir. Yəni, respublika rejimində hər daim davamlı praktiki bir hərəkət vardır. Ən azından bir ağıl hərəkəti vardır. Burada deyir, dayanmaq ölümə bərabərdir. İkincisi isə etirazı cavab olaraq, cümhuriyyət davamlı yaradıcı olan hakimiyyət yaradıcı olan hakimiyyət olmasa yaşaya bilmir. Yəni iqtidarlar səndən, məndən
iki qat daha çox fikirləşmək məcburiyyətindədir. Mənim gündəmimdə yer alan problemləri hakimiyyətlər özü üçün problem halına gətirmələri lazımdır. Yəni, mənim qarşıma çıxan sualların ki, cəmiyyət içərisində ciddi bir problemə çevrilmədən əvvəl hakimiyyətlərin beynində, düşüncəsində onunla bağlı birdən artıq alternativ variantın olması lazımdır. Məhz devlət ağlı burada işləyir, yəni qorlaşır. Buradan bir mühüm bir hadisə var. Nədir? Yəni, ortada bir dövlət ağlı var. Tam olaraq nədir, nə deyildir də görünmür. İşləyir bu. İqtidarın üstündədir. İqtidar normativlərini bu təyin edir. Rejim, cümhuriyyət denilən anlayışı təyin edən bir anlayışdır, bir etatdır bu sistem. Yaxşı, bunun necə zaman olaraq, necə əldə edəcəyik, məkan olaraq necə dəyərləndirəcəyik sualı ortaya çıxır. Məhz bu sualı da Palazzo, ki daha sonra Botero və Çemidis iki şeylə açıqlayırlar. Birincisi tarix, ikincisi də praktik zaman anlayışı. Bugün bizim bu boğazımıza 48 olub yapışan bu tarix anlayışın səbəbi elə buradan irəli gəlir. Yerindən qalxanın tarixçi olmasının səbəbi də budur. Çünki yaşanılan zaman, düşünülən anlayış məhz bu tarix denilən çətrəfilli bir işin içərisindən keçir. Və davamlı da özünü istehsal etmək məcburiyyətindədir. Politik zaman dediyi şey də indiki zaman anlayışıdır. Bunun da ən yaxşı mükəmməl nümunəsini Kantın Mariflənmə nədir deyə bir yazısında dilə gətirmişdir. Yəni, tarix və pratik zaman anlayışına sahib bir dövlət ağlı elə qəbul etməliyik. Bu da üç maddə içərisində əgər vurğulamaq gərəkirsə, birincisi artıq burada deyir, kökən, təməl, alilik və xanədan məsələləri yoxdur. Yəni, artıq klassik iqtidarları sülaliyə dayanan və yaxud da babadan, atadan oğula, oğuldan bacıya keçən bir iqtidar anlayışı dövlət ağlı sistemi içərisində qeyri-mümkündür. Bu münasibəti dövlət ağlının bir şəkli olaraq devam etdirənlər də geri qalmış ölkələrdir. O gözlə baxılır. İkincisi, hakimiyyət və dövlət ağlı ağlının kökən məsələsini ortaya qoymur. Yəni, çünki hər şeyi hakimiyyət məsələsi qəbul edir və hər şey dövlət ağlına aiddir. Çünki artıq burada dövlət ağlı məsələyə bir bütün içərisində baxır, Yəni, dövlət ağlının ortaya çıxmasının sırf təməl məqsədi klassik xanədanları ortaya qaldırıb onun yerinə başqa bir quruluş yaratmaq deyildir. O bütünlüyün tamamını nəzarət altına almaq və onu bir ağıl süzgəcindən keçirməkdir. Üçüncüsü, bir kökəni olmadığı kimi sonu da yoxdur. Yəni, deməkdir ki, dövlət əbədidir. Artıq Tanrıya, Tanrının gətirdiyi bir ağıl anlayışı üzərlə qurulmuş sistemə və onu da ortadan qaldıracaq bir ilahi gücə də ehtiyac yoxdur. Müasir cümhuriyyət anlayışı dediyimiz zaman məhz budur, təməlində də bu yatır. Klassik şeydə vardı, bu Osmanlılarda vardı, dövlət əbədi müddət anlayışı. Bir növə əslində elə əbədi müddət olaraq görünən şey budur. Niyə görə bu belə görünür? Çünki bunun zamanı yoxdur. Hər gün, hər günü indiki gün olaraq yaşayır. Bu günü sabahsı gün. Yəni, bunun keçmişində bir keçmiş,
gələcəyində bir gələcək yoxdur. Keçmişi, gələcəyi birləşdirən bir indiki zaman var və indiki zamanı bütün müstəvidə, bütün platformda bütün düşüncələr yayır. Ona görə bu davamlı, an bə an, saat bə saat yaşamaq, düşünmək, qayğılanmaq, hiss etmək, müharibə etmək ehtiyacındadır. Yəni, dövlət dediyimiz bu müddətsiz zaman əslində bu indiki zamandır. Və ya da indiki zamanın bütün zamanlara yayılmasıdır. Madam ki, hər an çoxaldılan bir indiki zaman anlayışa sahibik, belə bir zaman anlayışı içərisində gündəm davamlı olaraq yaradılmalı və təyin edilməsi gərəkir. Bunun da əsas yolu nə idi? Həmən tarix perspektivini təyin etməkdir. Bugün də, niyə görə bugün ciddi olaraq qarşımıza hər zaman tarix problemi çıxır? Məsəl üçün, iki il əvvəl yazılmış bir mətin artıq günümüz üçün tarix mətini köhnəlmiş hesabı. Niyə? Çünki bu tarix deyilən perspektiv hər günə görə yenidən təyin edilir. Belə olanda da insanlar haqlı olaraq soruşurlar, bu tarix niyə ancaq yalandan mı ibarətdir, filan şəkildə düşüncələr ortaya çıxır. Məhz bunun səbəbi tarixin davamlı işlənməsi, gündəmləşdirilməsi, yenilənməsi, tarixə davamlı bir şeylərin istinad edilməsinin səbəbi bu dövlət ağlının zamana verdiyi hökmdən irəli gəlir. Bu dövlət ağlı nəyi təminatçısıdır? Birincisi, səlamətin, yəni sağlığın, səhətin. İkincisi, itaətin, üçüncüsü də həqiqətin. Məsələnin bugün üçün daha maraqlı olan tərəfi də budur. Deyəlim, əlimizdə bir cümhuriyyət var. Bu cümhuriyyətdən heç razı deyilik. Respublika rejimi var. Bizim bunu ortadan qaldırma haqqımız varmı? Yəni, inqilab etmək, üsyan etmək haqqımız varmı? Dövlət ağlına görə var. Üsyan edə bilərsiniz. Hətta Sirmont adlı bir müəllif, səhv etmirəmsə, fransızdır. 1631-ci ildə 13-cü Luinin İnqilabı adlı bir əsərdə bu məsələyi gündəmə gətirib işləmişdir. Amma məsələyə ən orijinal şəkildə işləyən Nödedir. 1639-cu ildə Çevrilişlər haqqında siyasi mülahizələr deyə bir əsər qələmə almışdır. Latincə. Çevriliş bir rejimin, bir hakimiyyətin ortadan qaldırılmasıdır. Amma çevriliş dövlət ağlının kənarında olmaz. Əslində dövlət ağlı çevrilişə təşviq edər, onu dəstəkləyər, ona bir səhnə yaradar. Niyə görə? Çünki Çemit deyir ki, dövlət ağlı hüququn üstündədir. Hüquqi təyinatlara hörmətlə yanaşır, amma dövlət ağlı özü bir hüquqi anlayış deyildir. Onun üzərindədir. Yəni, burada nəzərə alın ki, artıq Tanrıdan köklərini Tanrıdan almış bir orta əsr anlayışının yerini birbaşa özü Tanrı olmuş bir anlayış, bir ağıl nəzəriyyəsi gəlib dövlət rejiminin sisteminin üstündə oturmuş, bərqərar olmuş formadadır. Buna görə də Çemiç deyir ki, dövlət ağlı bütün qanunların kənarında qalan şeydir. Amma dövlət ağlı qanunlara hörmət edir, lakin onlardan yararlanır, istədiyi zamanda ona qarşı çıxır. Niyə görə dövlətin
inqilaba yol açmasının səbəbi nədir? Bu əslində dövlətin qorunmasının üçün qurulmuş vacib olan bir zərurət olaraq görür. Yəni dövlət ağlı bu insanların təsnifinə görə bir zərurət halıdır. Zərurət isə qanun üstü bir anlayışdır. Bunun için daha açıq bir günümüzden nümunə vermek gerekirse, misal üçün 80-ci iller siyasal İslamın en rahat olduğu dövrdür. Kılıncının sağı da kesir, solu da. Üsama bin Laden şef kimi gezir dünyada. Yani bütün devlet adamları onunla görüşürler, salamlaşırlar. Heç bir problem təşkil etmir. Ama bir anda ne oldu? Üsama bin Laden oldu şeytan. Bütün insanlığı yok edecek bir güce çevrildi. Ve öldürülmesi bizim için vacib bir hala geldi. Yok edilmesi. Aslında bu meseleyi bilmirlerdi, bilirlerdi. Çünkü devlet ağlı mevcut olan bir varlığı yok etmez. Onu səhnəyə gətirir, ona forma verir, şəkil verir və onun bir nöqtədən sonra hüquqiliyinin itirdiyini insanlara təqdim edir və bundan sonra onu insanların da dəstəyini alaraq yox etmə ehtiyacı hiss edir. Ən yaxşı nümunəsi 2 il bundan əvvəl Türkiyədəki çevriliş idi. Dövlət ağlının ən gözəl şəkildə orada görə bilirsiniz. Bir problem var idi, dövlət ağlı onu səhnəyə gətirdi, buyurun çevriliş edin dedi, onun üçün imkan da yarattı və sonra da bir güc olaraq ortadan qaldırmasına ehtiyac hiss etdi. Buradakı proses bütün hüquqiliyin üstündə fəaliyyət göstərdi. Yəni, heç kəs orada gedən prosesə demədi ki, konstitusiyasının filan maddəsinə görə burada belə şey etmək olmaz. Niyə? Çünki dövlət orada artıq bir zərurət olaraq ortaya çıxmışdır. Dövlətin bu zərurət kimliyini ən yaxşı şəkildə Brett adlı bir adam, Lebret, belə ifadə edir. Zərurətin gücü o qədər yüksəkdir ki, hökmran və tanrı kimi ilahi və insani hər şey öz gücünün qolları altına alır. Yəni, bir növ dövlət ağlına, zərurət denilən şey dövlət ağlına Tanrı kimi qoruma haqqı verir. Yəni, necə ki, Tanrı bir zəlzələ meydana gətirir, minlərlə insan ölür. Onun içərisindən başqa bir formada bir həyat tərzi formalaşdırıb ortaya çıxarır. Dövlət də bir neçə insanı qurban edə bilir, yeri gələr milyonları qurban edər. Amma dövlətin əbədiliyini qorumuş olur. Bu hala da deyirlər dövlətin zərurət halı. Bunun yaxşı, bunu dövlət o zaman belə çıxır ki, dövlət ağlı şiddətə izin verir. Bəli, dövlət ağlı şiddəti sevir. Çünki inqilab özü bir şiddət halıdır. Amma burada nöde xüsusilə bir məsələyə diqqət çəkir. Deyir, şiddət qəddarlıq deyildir. Yəni, deyəlim, bugün Serbiya hökumətinin ehtiyacı vardı, getdi milyonlarla insanı, Bosniyalıları soyqırma məruz qoydu, öldürdü. Bu şiddət deyildir, bu qətliyandır. Dövlət ağlının zərurəti buna imkan vermir. Amma dövlət ağlı nə edə bilərdi o prosesdə? Bosnalılar üçün uyğun bir versiya ortaya qoya bilərdi, bir şəkil verə bilərdi. Yəni, bu artıq bu dövlət düşüncəsi dövlət ağlının işləmədiyindən xəbər verən bir anlayışdır. Yəni, dövlətin kitabında şiddətə əl atmaq var ki, necə ki, atır da və bunu özünün bir haqqı olaraq görür, zərurət halı olaraq qəbul edir. Bunun da təməli olaraq dövlətin məhdudiyyətsizliyi və qorunması olaraq qələmə verir, amma dövlət gedib qəddar ola bilməz. Dövlət cəzası deyilən şey günümüzdə budur.
O zamana qədər dövlət cəzası nə idi? Dövlət cəzası o vaxta qədər klassik mənada cəza günah, cinayət işləmiş insan birbaşa hökmdar qarşısında günahkar hesab edilirdi. Bu orta əsrlərdəki bu cəzaların bu qədər təntənəli qeyd edilməsinin səbəbi nə idi? Adam nəticədə gedərim, deyərim ki, bir adam, bir cinayətkar gedib bir adamın toyuğunu oğurlamış, çıxarkən də orada sahibinə təcavüz etmiş, qaçmış. Tutulub gətirib bu adam. Amma kral nə edir bunu? Böyük bir meydanın ortasında, kilisənin filan iştirakı ilə bunu cəzalandırır. Niyə? Çünki orada işlənilmiş cəza birbaşa Tanrı ağlının qoruyucusu olan Tanrıya, hökmdara qarşı qoyduğu qanunları çeynəməkdir. Onun cəzası hər zaman təntənəli olacaqdır. Burada isə dövlət cəza mexanizmasını normallaşdırır, qəbul edir və imkan verir sən şiddətə başvur günə. Niyə? Çünki o şiddət də dövlətin öz işinə gəlir. Və bunun qarşısında da nə edir bunu? Hüquqi mənada buna da bir cəza verir. Bunun da adını qoyur dövlət cəzası. Bunun ən gözəl şəkli inqilab əslində bir teatrdır. Teatraldır. Çünki dövlətlər inqilabı prosesi. Əgər bir həqiqətən bir cəmiyyət içində bir problem varsa, deyəlim, benzinin qiyməti qalxdı. İnsanlar normal maaşları ilə günlük ehtiyaclarını təmin edə bilmirlər. Bizdə olmur da belə şeylər. İnsanlar üsyan edirlər, inqilab edirlər. Yəni. Dövlət burada nəyi qurban edir? Bir iqtidarı qurban edir. İqtidar rejimi o prosesin səbəbkarı olaraq halda göstərir. Hatta alternativ bir insan axtarır və ya da onun yerinə keçəcək yeni bir iqtidar, ona daha insanı davranacaq bir iqtidar tipi axtarır. Xalqın ənənəvi şuuru budur yəni. Amma dövlət ağlı hər zaman üçün cümhuriyyət denilən bu prosesi və qanunları yox etmək istəməz. İqtidar və hakimiyyətlərin bu normativini uzaqlaşdırmağa başladığı zaman dövlət ağlı iqtidarı qurban verir. Amma bunu qurban vermək elə də asan deyildir. Bunu hansı yolla qurban verir? Məsələni teatrlaşdıraraq. Nə edir? Narazılıqlar üçün bir səhnə yaradır. 5 adam orada nümayişə çıxır, 10 adam orada başlayır səsini çıxarmağa, bir adam üsyan edir, bir polis mərkəzinə ələ keçirir. Bütün bunların hamısını dövlət ağlı teatral zəmində ortaya qoyur və ortaya çıxmasına şərait yaradır. Və bunun da tam formalaşıb pik nöqtəyə gəlməsinə qədər şəkillənməsinə imkan verir. Dövlət ağlı bütün bunların səbəblərini gizli olaraq aparır, amma görüntünü hər kəs burada əyanı şəkildə hamiyə göstərir. Yəni, bir növü teatrın önündə oynanılan tamaşayı biz izləyirik, teatrın arxasında gedən o tamaşanın hazırlıq prosesini insan görməz. Teatral, inqilabın teatral bir formaya gəlməsinin səbəbi budur və müasir teatr əslində buradan çıxmadır. O palazdoların dövlət haqlı anlayışının ortaya çıxması. Niyə görə? Bunun ən yaxşı nümunəsi Shakespeare-dir. Niyə görə də müasir ədəbiyyatın dahisi hesab edirlər? Məhz buna görə də. Shakespeare-in bütün əsərlərində saray teatral bir şəkildə dilə gətirilir. O sarayın içərisi, kralın dramı, onun evladlarla münasibəti, ərazidəki münasibətlər, dövlət cəzində münasibətlər. Bütün bu səhnə, çünki bu dövlət ağlı eyni zamanda özündən əvvəlki saray əxlaqını da hər zaman üçün çirkin olaraq təqdim etdi. Bugünkü aşağı-yuxarı seriallarda bunu görə bilirsiniz. İnsanın yaddaşında qalan o qədim dövr filmlərindəki əsas şey nədir? Cinayətlərdir, intriqalardır və hətta o saray içərisindəki gedən düşkünlüklərdir, səfahətdir. Və ara sırada özünü göstərən bir
akıllı bir müdrikçe bir fikirdir. Bu Shakespeare metodudur. Ama bunu gösteren nedir? Dövlət Ağlı deyir ki, bu səhnə mənimdir. Sən bu səhnədə bu teatrını sərgiləyərsən, bu səhnədə özünü ifadə edərsən, burada baş rolu ala bilərsən, qəhrəman ola bilərsən, pis ola bilərsən. Ümumiyyətlə, mənfi bir obraz halına gələ bilərsən. 30 illik müharibənin Avropadakı 17-ci əsrdən ortaya çıxan və Vestfaliya ilə formalaşan və davamında ortaya çıxan bu dövlət ağlı Cümhuriyyət platforması içərisindəki dövlət ağlı məhz belə bir təməl üzərinə qurulmuşdur. Bu təməlin də ən son dayanacaqlarından biri itaətdir. İtaət haqqında da o dövr üçün müraciət edəcəyimiz ən yaxşı əsər Bekonun Üsyanlar və İxtişaşlar haqqında o çək deyə bir əsəri var. İlk dəfə 1612, daha sonra 1625-ci ildə nəşr edilmişdir. Bekon özü dövlət ağlının bir şeyidir, nümayəndəsidir. Keçmişi də vardır, İngiltərədə də dövlət sistemində işləmiş bir adamdır. Bekon deyir ki, üsyan iki səbəbdən çıxar. Birincisi maddi, ikincisi isə arzı səbəblərdəndir. Maddi səbəb nədir? Mədə və səfalət. Yəni, insanlar acdır. Mədəsi boş olan insanın düşünmək və ya da hər hansı bir intellektual kimliyi paylaşmaq kimi bir lüksü yoxdur. Ona görə də mütləq şəkildə vacibdir ki, dövlət və ya dövlət ağlı xalqı müəyyən qədər doyursun və ya da xalqı doyuracaq, xalqın iqtisadi imkanlarını nəzarət altında tutacaq mexanizmaların yaranmasına və işləməsinə nəzarət etsin. İkinci bir səbəb isə Bekon bunu birinci qədər təsirli səbəb hesab edilir. Beyin məmnuniyyətsizliyidir. İnsanlar yaxşı yaşayır, amma razı deyillər, narazıdırlar. Adamın imkanı var, sərvəti var, amma narazıdır ki, küçədə polis onu niyə saxlatdırıb ondan rüşvət tələb edir. Beyin olaraq narazıdır bundan. Bu iki səbəb, həm mədə, həm beynin birləşməsi, narazılığı, üsyan halını gətirib çıxarır. Ona görə də Bekon deyir ki, dövlət ağılla idarə edilərsə, o zaman ağılda tutulması gərəkən şey xalqdır. Məsələ, bu cümhuriyyətdəki o xalq sözü də gəlib buraya bağlanır. Yəni, demək ki, bütün bu şeylərin dəmdəsgahın, bu qədər çənə yormamızın səbəbinin altındakı ən təməl ünsur nə imiş? Xalq imiş. O zaman xalqı necə idarə edəcəksiniz deyə bir sual ortaya çıxır. Davamlı onların həqiqətini istehsal edərək. Bu iqtidar və həqiqət üzərinə bir şeydə çıxışım var idi. Ona görə bu həqiqət məsələsinə çox girmək istəmirəm. Yəni siz xalqın gündəmində yer alacaq həqiqətləri hər gün yaratmalısınız. Artıq bizim əlimizdə klassik bildiyimiz mənada dini, ilahi həqiqətlər yoxdur. Hər an yaranan, ortaya çıxan bir həqiqət normativləri vardır və dövlət ağlının da əsas olaraq öz gücünü göstərdiyi yer bu həqiqətləri ortaya çıxarmaq, həqiqətləri yaratmaq, həqiqətlərin səhnəsini açmaq, bunları yaymaqdır. İndi, əziz dostlarım, bu Respublika denilən bu anlayışı 19-cu əsrin Osmanlıcıları, yeni Osmanlıcı deyilən intellektualları müəyyən qədər görmüşlərdir, bilmişlərdir. Onlar nə etdilər? Niyə görə Respublika kəlməsinə cümhuriyyət demə ehtiyacı hiss etdilər? Çox axıllı idilər, gördülər ki,
bir hüquqi nizam var, bir sistem var, bir qanunlar var, icma var, halk şuuru var, ədalət prinsipi var. Buna uyğun İslamda nə tapa bilərik deyə fikirləşdilər. Dedilər, əsr-i saadət. 630-cı ildən 661-ci ilə qədər Peyğəmbər və 4 xəlifənin dövrü. Ən gözəl modeldir və İslamın ən gözəl cümhuriyyət modelidir. O zamandan üzümüzə bir əsr-i saadət çılğınlığı başladı bizdə. İndiyə qədər davam edir. Ki, halbuki o dövrün heç bununla əlaqəsi yoxdur. Heç əsr-i saadətin də əsr-i saadət olduğu da problemlidir. Bu əsr-i saadət anlayışını, əsr-i saadət anlayışını cümhuriyyətin təməl modeli olaraq gətirdilər. Bunu o dövrdə əgər cümhuriyyət üzərinə az çox məlumatınız varsa, şeydə vardır. Əli Suavinin yazılarında vardır. Bunlar yeni Osmanlıcılardır. 1860-cı illərdən sonra ortaya çıxırlar. 1876-cı ildə Osmanlı ilk məşrutiyyəti, yəni anayasanı, konstitusiyanı bunlar gətirirlər. Daha sonra ikinci Əbdülhəmid gəlir, görür, olacaq şey deyil, ortadan qaldırır. 1908-ci ildə təzədən ortaya çıxır yəni yeni bir şey. Yəni, Türkiyənin bu konstitusiyalarla başı bəlada günümüzə qədər də konstitusiya dəyişib dayandırırlar. Biz də onlara oxuşamışıq. Biz də səssiz gedir konstitusiya dəyişdirmək. Bu əsr-i saadət modelini bir cümhuriyyət anlayışı olaraq ortaya, daha doğrusu cümhuriyyətin bir prototipi olaraq ortaya qoyduqları üçün bizim və eyni zamanda İslam cəmiyyətlərin bunu rahatlıqla mənimsəməsinə bir növ şərait yaratdılar. Ona görə də 1918-ci ildə bir cümhuriyyət elan etdiyimiz zaman beynimizdə bir növi cəmaatlaşmış bir model var idi. Bu insanlar o gözlə baxırlardı. Amma nəzərə almaq lazımdır ki, dövlət anlayışı, müasir mənada dövlət ağlı, respublika denilən bu anlayış bir liberal anlayışdır. Bu liberal anlayışın içərisindən sərt mövqeyli kimliklər çıxmışdır. Deyəlim, faşizm də çıxmışdır, komünizm də çıxmışdır. Nəticədə liberal düşüncə sisteminin içindən çıxmışdır. Kapitalizm özü də liberalizmin bir modelidir. Yəni, liberalizm onun bir parçası deyildir. Yəni. Onun içindən çıxmışdır. Demək ki, bizim əslində 18-20-ci ildəki cümhuriyyət ağlında bu liberal çalarları görə bilirsiniz. Azərbaycan Cümhuriyyəti o dövrdə istər istəməz müraciət etdi ki, mənbələrə görə ki, bunlar hamısı Avropa platformunda görünən bilinən şeylərdir. Bir liberal modeldir. Yəni buna biraz da zorlama bir milliyyətçilik və ya da başqa motivlər bağlamaq o qədər də düzgün deyildir. Mən elə görürəm ən azından. Fərqli də görə bilirsiniz. Hörmət edərəm. Etirazım da yoxdur. Bir liberal modeldir, amma burada bir məsələ vardır. İslam həqiqətən liberal bir modeli istəyərmi, istəməzmi? Mənə görə istəyərdi. Çünki İslamın iqtisadi damarında liberalizm yatır. Və bunun bir çox şeylərini də klassik İslam iqtisad sistemində görmək mümkündür. Amma problem nə idi? Problem liberallaşmış bir İslam dünyası qərb tərəfindən nə dərəcədə qəbul edilə bilirliyi məsələsidir. Elə qəbul edilmədiyi üçün də 20-ci ildə bu cümhuriyyətin kitabı bağlandı. İnşallah bizim kitabımız bağlanmaz. Sağ olun. Mənim bayaq qeyd elədiyim həqiqət və iqtidar videosunda baxa bilərsiniz başlamaq, əgər bir sual yaranarsa. Kimin mövzuna bağlı sualı varsa və ya fikri varsa bölüşə bilər, danışa bilər. Yoxdursa biz... Buyurun.
Cumhuriyyət sözü ərəbdir, yəni ona bir söyləyəndə, Cumhuriyyət sözü farsdır, yəni sözdür. Cum oradakı cəmi sözündədir. Böyləcə, tədəbbür tanrısından gəlmiş, yəni azadlıqdır, yəni bir sözdür. Cumhuriyyət, yəni hamının dörd olduğu bir dövlət sistemi. Yəni biz bunun sistemini qarşılaşdırır da Yunan sistemi, yəni Əziz dostum, bildiyim qədərlə cüm də, cəm də ərəbcə bir kəlmədir. Yəni, farsçaya ərəbcədən keçmiş ola bilir. Pür farsçadır. Ona etirazım yoxdur. Buyurun. Mənim, bu dediniz 18-20-ci ildə qeydilədiniz, amma 20-ci ildən 91 və 91-dən bu günümüzə qədər indi bilmirəm, bununla kim razılaşır? Cumhuriyyət, birinci cümhuriyyətimiz 20-ci ildə kimidir, belə bir versiya var. İkinci cümhuriyyət 20-ci ildən 91-ə qədərdir. Üçüncü cümhuriyyət də indi yaşadığımız cümhuriyyətdir, belə bir fikir də var. Əgər siz sadəcə o 2 illik cümhuriyyəti dediniz, liberal cümhuriyyət olaraq tərif edir. Bəs o 2 illik cümhuriyyətin özündə də bir ayrımız görürsünüz, məsələn, orada da birinci dünya müharibəsi gedirdi, həmin dövrdə noyabr İngilislər gələnə qədər olan cümhuriyyət və ya İngilislərin təsiri ilə formalaşan, təki sizin dediyiniz o İngilislərin təsiri ilə formalaşan liberal təməlli dövlət anlayışı təki ondan sonra yarandı. Çünki ondan sonra parlament cümhuriyyətdə yarandı və sosialist cümhuriyyətdə 20-ci illərdən sonra oldu. Bunlar arasında da fərq ayrı sınmıyor. Cumhuriyyət anlayışı bunların hamısında eyni olaraq görünür. Əziz dostum, orada bir maraqlı bir şey var. Təşəkkür edirəm bunu dediyə görə. Mənə elə gəlir ki, o dövrdə cümhuriyyətin bütün bazası var idi. Amma cümhuriyyət ağlı özü yox idi. Yəni, dövlət ağlı yox idi. Şəkil üstündə parlament vardı, idarəçilik vardı. Bəyənirik və ya da bəyənmərik, idarə etmə sistemləri qurulmuşdu müəyyən qədər. İş gedirdi, amma bütün bu prosesin altındakı o dövlət aqlı denilən şeyin olub-olmadığı mənim üçün problemdir. Şəxsən bilmirəm, yəni var mıydı, yox muydu. Sonraki müstəvidə, ikinci o dediyin cümhuriyyət Sovet dövründə bu missiyayı politbüro idarə etməyə başladı. Ki politbüro özü də bir dövlət aqlı deyildir. Sadəcə bir dövlət aqlının bir görünən bir parçasıdır, elə qeyd etmək mümkünsə. Ona görə bizim dövlət ağlı olaraq düşünməyə bu vaxta qədər ehtiyacımız olmamışdır. İndi də yoxdur. Yəni, həqiqi mənada bir gün bizdəki dövlət ağlı platformu var mı, yox mu? Hə, dövlət var, dövlət işləyir, dövlət içərisindəki proseslərə münasibət bildirir. Bunu çox da ütopik və yaxud da müxalif şəkildə səsləndirməyə də ehtiyac yoxdur. Dövlət anlayış olaraq bizdə işləyir, mövcuddur. Amma bu dövlət anlayışı özünü daha geniş platformada dövlət ağlı şəkildə ortaya qoya bilmir. Qoya da bilməz. Niyə? Çünki böyük bir məngənə var burada. Bu məngənədə sıxışır dövlətin anlayışı, dövlət sabitliyini qoruya bilmir fikir olaraq, toplaya bilmir. Ona görə də bu çox çətin bir prosesdir. Amma bizdə bir məsələ var, deyəlim ki, Cümhuriyyət dövrünün o Cümhuriyyət anlayışını çıxartdığı bir çox şeyi 20-ci, 30-cu illərdə kommunistlər istifadə etdilər. Məsəl üçün, o əsr-i saadət denilən ritorikaya uyğun şura, icma, daha sonra komun kimi bu anlayışlar o dil üzərindən istifadə edildi, amma 30-cu illərdən sonra onlar da yavaş-yavaş tərk edilməyə başladı. Tamamilə Moskva beyninin istehsal etdiyi bir bu coğrafiya, xas bir model ortaya çıxarıldı. Biz bugün 18-20-ci Cümhuriyyətin bir davamçısı deyilik. Biz 20-90-cı il Sovet Respublikasının bir davamçısıyıq. Ona görə də o qədər də ütopik olub da orayla bir duyğusal bağlantımız ola bilər. Tarixi bağlantımız yoxdur.
Çünki o dövrki platformada ki cümhuriyyət həqiqi mənədə daha çox bir Osmanlı zehniyyətindən çıxmış bir şeydir. Bəlkə də Cəlil Məmmədquluzadənin cümhuriyyəti bəyənməməsinin səbəbi də bu olmuşdur. Ola bilər yəni, mümkündür. Geniş araşdırmamışam, yəni bilmirəm. Ola bilər, yəni qarşı, o məqsədlə qarşı çıxmış ola bilər. Və hətta biz özümüzü ingilislərə bəyəndirə bilməməmizin altında bu ola bilər. Osmanlı zihniyyətindən çıxmış bir düşüncə olması. Amma indiki respublika dediyimiz anlayış, həqiqi mənada bir respublika, bu daha çox hələ yeni-yeni yeriməyə başlayan, aradan 30 il keçməsinə rəğmən, yeni-yeni yeriməyə başlayan bir dövlət modelidir. Ayaqda qalacaq mı, qalmayacaq mı, onu bilmərəm. İnşallah qalar, biz də onun üçün. Buyurun. Deyilə gəlmir ki, Cumhuriyyət bəzi məsələlərdə çox tələsdi, islahda, yenilikdə. Mənə görə dövlətin qorunması daha vacibidir, nəyə ki, hansısa haqların verilməsi, hansısa parlamentdə daha liberal olması. Məsəl üçün, 6 ay bundan qabaq qırğına çıxmışsan, daşnaqa gəlmişsən parlamentində oturur. Daha sərt davranmaq lazım idi. Daha belə deyil, və dövlət sərt özünü orada göstərməli idi. Nəyin ki, özünü Avropaya göstərmək ki, mən sənə kimi şey deyirəm, amma əslində birinci özünü bərkitməli idi. Yerlərdə o təsisatları, həm əhaliyə, həm də qonşularını göstərməli idi ki, mən dövlət kimi varam, mən dövlət kimi mənə qarşı gələnlərə mən sərt olam, ondan sonra həm qadına hüquqlar vermək, həm parlamentdə azadlıqlar vermək, həm başqa insan hüquq azadlıqlar vermək. Amma bu hamısını, çünki islahatlar risk deməkdir. İslahat eləyəndə sən özünə qarşı öz təhlükəsizliyini risk atırsan, müəyyən boşluqlar qoyursan. Mənə elə gəlir ki, Cumhuriyyət orada öz təhlükəsizliyini görməzdən gəlir. Yəni, onlar hər də mənə elə gəlir ki, o qurucu liderlər, o dövlət idarə edənlər bunun fərqində varmadılar ki, bu dövlət işğal uğraya bilər, bu dövlət hansısa bir böyük bir təhlükəsi var. Məsəl üçün, Rusiya təhlükəsi vardı, amma əhəmiyyət vermədi. Şey, nota verirdi, tifəcinə qalmadılar. Mənə gəlir ki, məsələn, o dövrdə belə liberal islahatlar eləmək, bu dövrə yersizdir. Əsas dövlət kimi bərkimək lazımdır. Yəni, etap olmaq lazım idi, sonra ondan sonra digər var. Valla, doğrusu bu məsələlər indi mənim tarixi məsələdir. Mənim də tədqiqat obyektində olmadığı üçün bunu ən yaxşısı bu mövzuları araşdıran insanların açıqlaması daha yaxşı olur. Amma özümün gördüyüm qədəri ilə Cümhuriyyət bütün bu islahatları keçirdikdən sonra daxildən Cümhuriyyət bu islahatları keçirdiyi üçün bir problem yaşamamışdır. Cümhuriyyət faktiki olaraq ortadan qaldırmış başqa bir güc tərəfindən. Digər tərəfdən Cümhuriyyətin yerində xanlıq qursaydınız yenə də ortadan qalxacaqdı, 2 il ömrü olacaqdı. Krallıq qursaydınız yenə də 2 il ömrü olacaqdı. Yəni bu insanların 2 illik şansı var idi. Hər şəkildə. Bu 2 illik şanslarını da belə qiymətləndirir, amma niyə belə qiymətləndirir? Bu insanlar həqiqətən də burjuvaziya kimliyinin içindən çıxmış insanlardır. Ciddi mənada. Çünki bu insanlar o topçu başovlar olsun, diyarlar olsun, yəni bunlar içərisində biraz sosialist elə Rəsulzadə qalır. Ağayev olsun, diyarlar olsun, bunlar bir zihniyyət olaraq həm təhsil olaraq, həm düşüncə olaraq Avropa düşüncəsinin bir sisteminin bir insanlarıdırlar. Müəyyən qədər daxildəki kimlikləri bunun içində daxil gətirib bir şəkil verməyə çalışırlar. Amma 2 il deyil də 10 il yaşamış olsaydı, o zaman bambaşqa bir coğrafiya, bambaşqa bir düşüncə, bambaşqa bir mühit qarşımıza çıxa bilir, həqiqə mənədə. Çünki bu cümhuriyyətin 2 illik ömründən sonra bir 20 illik qurban verdi davamlı. 40-cı illərə qədər o rejimi yaşamış insanlar davamlı yox edildi, davamlı yox etmə və o yox edilmənin də yerinə heç bir şey qoyulmurdu. Yerinə qoyulan ideoloq idi.
ədəbiyyatçı ideologuydu, şair ideologuydu, tarixçi ideologuydu. Və bugün biz o ideologlarının idarə etdiyi cəmiyyətin cümhuriyyətində yaşayırıq. Ona görə bu insanların da yaxasına yapışıb daha artığını da istəmək mümkün deyildir. Ən böyük şey burada fikri platformların genişləndirməkdir bizə düşün. Elə hesab edirəm, çünki bizim əgər həqiqi mənada düşüncə qabiliyyətlərimiz daha funksional, pratik halı alırsa, bəlkə nəsə gözləmək mümkündür. Olar əkbər. Buyurun. Sizin cümhuriyyət ağlığına bağlı bir həyatdan dediniz, o söz kifayət səbəb genç bir asmaları. Məhz sizin bəyək bir fikir işlətiniz, 18-20-ci ildə arasındakı əksikliyin sizə görə ən azından o cümhuriyyət ağlığınız olmaz və ya ortaya çıxmaması səbəb kimi göstərdiniz. Bəlkə də yəni orada mütləq deyil amma yəni təqdisə bəli. Bəlkə də mən də qismən bu sizin ən azından o dediyiniz üçün razıyam. Sizə elə gəlir ki, məhz o cümhuriyyət ağlının orta olmaması və yaxud da və ya bir yetərsiz olması və ya da adın hər nə burası olduğu burada xalq anlayışı ki var və ya da sizin də o yetərsiz olan anlayışı ki asmanı gətirir. Xalq anlayışının təsiri və ya hansı bir səviyyəsində ki, gözəl, böyük ölçüdə elə fikirləşirəm. Çünki bu, biz bəzən tarixçilər o keçmişə doğru xalqa böyük bir yük yüklüyük. Yəni, ona xalqa elə zənn edir ki, xalq o zaman prosesin içərisindədir və ya da müdaxil edir. Belə bir şey yoxdur. Xalq ən azından o dövrdə kimlik olaraq elə özünü bilmir. Yəni, heç uzağa getməyin, 1930-cu illərdə belə Türkiyəsində insanlar özünü Türk olduğunu çox zaman bilmirdi, müsəlmanam deyirdi. Bu proses bizdə də olub da, yeri gələndə. Yəni, kimliyini, dilini, şəkilini o zaman, yəni biz bir o dövr üçün bir fransız xalqı ilə eyni səviyyədə deyildik. Bu bir reallıqdır. Və bütün bu siyasi məsələlərin heç birisində xalq yoxdur. Deyəlim ki, qadınlar haqqında qanun çıxarmışsan, orada sən həqiqətən də hansı qadınından bir istək almışsan? Və ya belə qarşına belə bir tələb mi çıxıb ki, qadınlarının sənin səs vermək istəyirlər? Və ya da bəylə xanlar arasındakı şeyləri, statusları ortadan qaldırsan, eyniləşdirsən, amma cəmiyyət həqiqətən mi istəyir? Deyəlim ki, o dövrdəki kəndli mülkədardan azad olmasını istəyim mi? Belə bir şuur, haq şuuru olmadığına görə, ona görə bu biraz sallantıda qalıb. Onların da cüzdür, yəni bəlkə də elə bir qədər o dövrünün həmin o burca sinfindən sıxmış doqçular, çoxlar, müəyyənəs, bəylər, dəşkilatlar və s. Bəlkə də onların da çox iş güclənməyəmizə sizinə bir gərək yoxdur. Ehtiyac da yoxdur, bəli. Ehtiyac da yoxdur. Doğrudur.